Dünyanın məşhur Novonor şirkəti Abşeron rayonunda böyük həcmli layihələr reallaşdırmağı planlaşdırır. Bununla əlaqədar olaraq Abşeron rayon icra hakimiyyətinin başçısı İradə Gülməmmədova ilə adı çəkilən şirkətin baş koordinatoru xanım Ceren Yıldız və şirkətin Fransa və Monako üzrə direktoru Albert Satre, eləcə də Azərbaycanın Fransadakı səfirinin iqtisadiyyat və regionlarla əməkdaşlıq üzrə müşaviri Elmar Məmmədov arasında görüş keçirilib. Görüşdə Ceren Yıldız bildirib ki, baş qərargahı İsveçrənin Cenevre şəhərində yerləşən Novonor şirkəti dünyanın bir çox ölkəsində həyata keçirdiyi layihələrə çox böyük maliyyə və sayta yatırır. Azərbaycan iqtisadiyyatının şaxələnməsi və güclənməsi, ölkə əhalinin alıcılıq qabiliyyətinin yüksəlməsi, biznes mühitinin yaxşılaşmasının Novonor şirkətinin rəhbərliyinin diqqətini çəkdiyini, respublika ərazisində mümkün biznes imkanlarını araşdırdıqlarını vurğulayan baş koordinator Abşeron rayonunun potensialının genişliyini və burada lazımi mühitin mövcud olduğunu qeyd edib. Bu baxımdan Abşeronda biznes imkanlarının araşdırılmasında, prioritet sahələrin öyrənilməsində və mümkün əməkdaşlıq imkanları üzərində müzakirələr aparmaqda maraqlı olduqlarını vurğulayıb. Abşeron rayon icra hakimiyyətinin başçısı İradə Gülməmmədova isə öz növbəsində rayon haqqında və biznes imkanları barəsində ətraflı məlumat verib. İcra hakimiyyətinin başçısı rayon ərazisində 500 minə yaxın sakinin yaşadığını vurğulayıb. İradə Gülməmmədova Abşeronun Azərbaycanın iki böyük şəhərinə, Bakı və Sumqayıta yaxın ərazidə yerləşdiyini, kənd təsərrüfatı torpaqlarına və sənaye qovşaqlarına malik olduğunu qeyd edib. Həmçinin vurğulayıb ki, rayon ərazisində prioritet hesab edilən istiqamətlər üzrə əməkdaşlığa, xarici şirkətlərə, eləcə də Novonor kampaniyasına Abşeronda yatırımlar etmək üçün hər bir köməkliyin göstərilməsinə hazırdırlar. Azərbaycanın Fransadakı fövqəladə və səlahiyyətli səfirinin iqtisadiyyat və regionlarla əməkdaşlıq üzrə müşaviri Elmar Məmmədov da beynəlxalq şirkətlərin Azərbaycanla iqtisadi bağların qurulmasında maraqlı olduqlarını qeyd edib. Abşeronla Fransa şəhəri ilə qardaşlaşmasının mümkünlüyünü və bunun hər iki ölkəyə verəcəyi faydalardan danışıb. O, fransızların turist kimi Azərbaycana gəlmək istədiklərini, Abşeronda turizm sahələrinin inkişafını qeyd edərək bu istiqamətdə fəaliyyət göstərdiklərini diqqətə çatdırıb. Gülü Əliquliyeva, Nizam Rəsulov, Kamil Quliyev, Dünya TV.